tədbirlər nəticəsində oğurluq hadisəsinin üstü açılıb. Sentyabrın 6-sında rayon ərazisindəki evlərdən birindən 5000 manat dəyərində qızıl əşyalar oğurlamaqda şübhəli bilinən şəhərlər sakini Şiraslan Əsanov tutulub. Yasamal rayon polis idarəsi 26-cı polis bölməsi əməkdaşları isə oktyabrın 3-də 3 nəfərin velosipedlərini oğurlamaqda şübhəli bilinən Bakı şəhər sakinləri Kənan Cəfərli və Fərid Dadıxanı saxlayıblar. Faktlar araşdırılır.